Salam əziz oxucularımız, dəyərli Facebook dostlarımız. Bu gün sizə öz əsərləri ilə geniş oxucu kütləsi qazanmış görkəmli yazıçımız Sabir Əhmədli haqqında danışacağıq. Sabir Əhmədli 20-ci əsr Azərbaycan yazıçıları arasında əsərləri ən çox oxunulan nasirlərdən biridir. 20-ci əsr Azərbaycan gerçəkliyini istər yaxından bələd olduğu kəndi, istərsə də şəhəri təsvir etsin, Sabir Əhmədli son dərəcə həyati bir yazıçı idi. Və onun əsərlərində təsvir etdiyi həyat canlı həyatın özü idi. Və bu həyat sərtliyi, mürəkkəbliyi, təzadları ilə seçilirdi. Müasir Azərbaycan kəndinin təxminən yarım əsri onun əsərlərində bədii estetik tərzdə əks olunmuşdu. O, ədəbiyyat dünyasına arabaçı hekayəsi ilə gəlmişdi. Bu hekayədəki dil aydınlığı, şirinlik, həyati incə müşahidə, milli ruh, torpağa, kökə, insanlara bağlılıq, təbiilik onun bundan sonra yazdığı bütün əsərlərində getdikcə dərinləşdi, şaxələndi. Bir çox canlı insan surətlərinin simasında bir nəhrə döndü, ənənəyə çevrildi. Sabir Əhmədli zamanın nəbzini tutan, onun qarşıya qoyduğu problemləri vaxtında duyan, hətta hardasa zamanı qabaqlayan bir yazıçı idi. Ona görə də keçən əsrin 50-ci illərindən başlayaraq, heç bir hadisə onun yazıçı nəzərindən uzaq düşmədi. 50-ci illərdə yazdığı ilk hekayələri və Aran romanı ilə Sabir Əhmədli Azərbaycan kəndinin müharibədən sonraki həyatını geniş və çox aydın şəkildə əks etdirirdi. Elə ilk hekayələrində və ilk romanında Sabir Əhmədli üslubunun xarakterik cizgiləri ilə qarşılaşırıq. Xalq dilinin elat danışıq tərzinin bu hekayələrə və romana hopdurulduğunu görürük. Milli adət ənənələrimizin, təbii yaşayış tərzimizin kökünə gedib çıxırıq. Sabir Əhmədlidən danışarkən istər-istəməz bir ifadəni xatırlayırıq. Roman ustası. Milli romanımızın parlaq nümunələri az deyil və onların sırasında Sabir Əhmədlinin bir neçə əsəri ilk növbədə Dünyanın Arşını romanının adını çəkmək lazımdır. Daha sonra Toğana, Yasamal gölündə qayıqlar üzürdü, Yaşıl teatr romanları da oxunduqca oxunan romanlardandır. Bu romanlarda Sabir Əhmədli janrın bir sıra ənənəvi, daşlaşmış stereotiplərindən imtina edir, roman poetikasına yeniliklər gətirmişdi. Azərbaycan romanına müxtəlif elementlər daxil olur, janr üslub xüsusiyyətləri yeniçalarlarla zənginləşir və burada Sabir Əhmədlinin müəyyən xidmətlərini unutmaq olmaz. Əsərləri keçmiş SSR xalqlarının və xarici ölkə xalqlarının dillərinə tərcümə olunub. Ədəbiyyatımızda ən çox roman yazan yazıçılardan sayılır. Yazıçımızın ən son romanı Yazılmayan Yazıdır. Heyf ki, müəllif onun çapını görə bilmədi. Bu əsər avtobioqrafik səpkidə qələmə alınıb, bir yazıçının ömür yolunun bədii lövhələrlə rəsmidir. Sabir Əhmədli adını əbədiyyətə çoxdan yazıb, amma onun ölümsüz əsərləri ömürdən nişanə kimi onun adını daim yaşadacaqdır.